Bir sıra aparıcı partiyalar demək olar ki, biz seçkini bayqot etdilər. Sizin onlardan belə deyək, fərqi nəyi düşündünüz ki, seçkiyə getdiniz, amma onlar getmir? Yəni ki, sizə nəyi dəyişə bilərsiniz? 2013-cü ildə seçkilərə qoşulan müxalifət nəyi dəyişmək istəyirdisə, 2010-cu ildə parlament seçkisinə qoşulan müxalifət nəyi dəyişmək istəyirdisə, 2005-ci ildə parlament seçkisinə qoşulan müxalifət nəyi dəyişmək istəyirdisə və 2003-cü ildə prezident seçkilərinə qoşulan müxalifət nəyi dəyişmək istəyirdisə, mən də onu dəyişmək istəyirəm. Şəffaf seçkilərin baş verəcəyinə inanırsınız siz? Söhbət burada şəffaf seçkidən getmir. Təbii ki, biz Azərbaycanda normal, tam şəffaf seçkinin keçirilməsinə inanmırıq. Amma bu bizə əsas vermir ki, biz seçkidə iştirakdan imtina edək. Çünki bizim bu inamımız 2003-də də yox idi. Mənim bu inamım 2010-da da yox idi. 2008-də də, 2005-də də, 2003, 2000-ci il, 98 və 95. Bunlar da yox idi, amma hər kəs iştirak etdi. Söhbət seçkiyə qatılmaq, insanlarla təmasa girmək və siyasi varlığını sübut etməkdir. Seçkidə eyni zamanda ehtimallar üzərində vururuq. Nə bilmək olar seçkidə nə baş verəcək? Kim qalib gələ bilər, kim qalib gələ bilməz? Bəlkə xalq öz seçki verdiyi səsin arxasında dayanmağa qalxacaq. Bəlkə Azərbaycanda elə bir hadisə baş verəcək ki, Azərbaycanda normal və demokratik seçki keçirmək üçün bir zəmin yaranacaq. Hadisələr var, bir saniyənin içərisində bir qılcımın nəticəsində baş verir. Onun üçün də mən düşünürəm ki, siyasi partiya varsa seçkidə iştirak etməlidir. Əgər biz biliriksə seçki şəffaf olmayacaq, yenə də bu bizə əsas verməlidir ki, biz seçkidə iştirakdan imtina edək. Çünki buna qədər də biz seçkilərin şəffaf olmayacağı düşüncəsində ola-ola seçkilərdə iştirak etmişik. Demək olar ki, yapın şansları daha çoxdur, yəni bu bir reallıqdır. Amma hər hansı bir saxtakarlıq açıq-aşkar şəkildə olacaqsa, siz öz etirazınızı hər hansı bir şəkildə bildirəcəksinizmi? Yəni planlarınız var mı bu barədə? Hər bir seçkinin istər Amerikada keçirilsin, Fransada, Rusiyada, Türkiyədə, İranda, Azərbaycanda keçirilsin, hər bir seçkinin favoriti olur. Hər bir seçkinin qabaqcadan deyilən bir qalib gələ biləcək namizədi olur. Amma bir çox hallarda da bunun şahidi olmuşuq ki, deyilən namizəd yox, digəri seçilib. Götürək qonşu İranda keçirilən iki dönəm prezident seçkilərini. İkisində də bütün dünyanın və analitik qrupların dediyi şəxslər heç ikinci-üçüncü yerdə qərarlaşa bilmədilər. Həsən Ruhani seçkiləri uddu. Eyni hadisə Amerika Birləşmiş Ştatlarında baş verdi. Ona görə seçkidə kimin favorit olması və kimin deyilməsi əsas şərt deyil və bu da eyni zamanda digər namizədləri ruhdan salıb seçkidə iştirakda çəkindirməməlidir. Seçki son seçki gününə qədər mübarizə aparmaq lazımdır və seçki günü Azərbaycan xalqının iradəsi seçkini həll etməlidir. Təbii ki, hakimiyyət seçkinin sıxığını həll etməyə çalışacaq. Bu təbiidir. Amma Azərbaycan xalqının iradəsi ortada ola bilərsə, elə bir hadisə baş verə bilər ki, doğrudan da azad və demokratik seçkinin keçirilməsi üçün bir zəmin yaradıla bilər. O zaman təbii ki, xalqın sözü əsas olacaq. Amma istənilən halda bu olmasa belə, mən seçkidə iştirak etməyi doğru sayıram. Çünki siyasi partiya yamsa, mən seçkidə iştirak etməyib təzədən bundan sonra 7 il gözləyə bilmərəm. Və əlavə bir məsələ də var. Deyilir ki, seçki saxtalaşdırılır, ona görə iştirak etməyək, legitimlik qazandırmayaq və s. Mən bu hadisələrin iştirakçısı olmuşam 2013-cü ildə, prezident seçkilərimdə. O vaxtı bütün müxalifət, o cümlədən mən daxil olmaqla, bütün A-dan Z-yə qədər bütün Azərbaycan xalqının siyasətində olan insanların müxalifət təmsilçiləri. 2018-ci ilə qədər dözümümüz yoxdur. 2018-ci ilə qədər İlham Əliyevin hakimiyyətdə qalmasına imkan verə bilmərik, seçkiləri önə gətirməliyik, xalqın iradəsi ilə qoy seçkilər lap sabaha təyin olunsun, amma 2018-ə qədər səbrimiz yoxdur. Biz 2018-ci ilə qədər artıq İlham Əliyev istifaya getməyə məcbur edəcəyik və yaxud seçkiləri önə çəkməyə, yeni seçkilər elan etməyə səsləyəcəyik. Hətta mitinglərdə bu söz fikirlə səslənirdi. İndi nə oldu? Seçkilər önə çəkildi. Əgər 30 ildə bir nəticə yox idisə, biz 5 ildə, 10 ildə hazırlığımız yox idisə, seçkinin 5 ay qabağa çəkilməsi bizi qələbiyə aparacaqdı. Bunu mən siyasi riyakarlıq hesab eləyirəm. Mən bunu bir siyasi bahanə hesab eləyirəm. Onun üçün də bu fikirlərlə razılaşmıram. Seçkidə iştirak etməyə doğru sayıram.
seçkidə iştirak edən partiyaların da mövqeyini doğru sayıram. Nə olub olmamasından asılı olmayaraq müxalifət partiyası seçkidə iştirak etməli idi və biz də o hüququmuzdan istifadə edərək bu seçkilərdə iştirak edirik. Təşəkkür edirik.